Salam, Azərbaycan dilində xəbərlər proqramı Muamberin 15.00 olan buraxılışı efirdədir. Studiyadan Leyla Kibarovadır. Müharibənin 37-ci günü Ukrayna Silahlı Qüvvələrində düşmən Kiyevi blokadaya salma və ələ keçirmə cəhdlərinə müvəqqəti olaraq imtina etdiyi bildirilir. Ukrayna hərbçilərinin verdiyi məlumata əsasən Rus ordusu Ukraynanın canıb və şərq bölgələrində hərbi əməliyyatları gücləndirməyə çalışacaq. İşğalçılar Mariupola hücumu davam etdirirlər. Bu istiqamətdə Rus ordusu işğal altındakı Abxaziyada yerləşən bazadan göndərilən əsgərlər hesabına güclənir. Mariupolda humanitar vəziyyət hələ də ağırdır. 170 mindən çox mülki şəxs şəhərdə qeyri-insani şəraitdə qalır. Bugün Rusiya tərəfinin vədinə görə Mariupoldan humanitar dəhliz açılmalıdır. Paralel olaraq Rusiya qüvvələrinin Xarkova hücumları davam edir. Qaz kəməri zədələnib, minlərlə insan təbii qazsız qalıb. Beynəlxalq media Rusiya hərbçilərinin tərk etdiyi İrpin şəhərini ziyarət etmə imkanı əldə edib. Şəhərdəki binaların əksəriyyəti dağıdılıb və yandırılıb. Ukraynalılar təmizləmə əməliyyatını həyata keçirirlər. Ukrayna hərbçilərinin verdiyi məlumata görə Rusiya ordusu Ukrayna əsgərlərinin onlara arxadan hücum edə bilməməsi üçün geri çəkilərkən əraziləri minalayır. Ruslar Kiyev yaxınlığındakı Makirev, Hostomel şəhərlərinin yaxınlığında döyüşləri davam etdirirlər. Bununla belə Brovar şəhərinin meri işğalçı qüvvələrinin Brovar ərazisini tamamilə tərk etdiyini bildirir. Paralel olaraq Rusiya qoşunlarının Çernobıl AES-i tərk etdiyi qeyd olunur. Ukrayna hökuməti məlumatından görə işğalçılar sanksiyanı tərk etməzdən əvvəl oranı qarət ediblər. Biz düşmənin niyyətini bilirik ki, onlar bizim çox çətinlik çəkə biləcəyimiz yerlərə qüvvələr göndərməyə çalışırlar, deyə Ukrayna prezidenti bildirib. Onun sözlərinə görə Rusiya hərbçilərinin özləri də başa düşürlər ki, onlar martın birinci yarısında olduğu kimi döyüş əməliyyatlarını eyni intensivliklə apara bilməzlər. Lakin biz başa düşməliyik ki, bu Rus əsgərləri üçün taktikanın bir hissəsidir. Bütün bunlar boş yerə baş vermir. Biz onların niyyətini bilirik. Nə etməyi planlaşdırdıqlarını bilirik. Onları vurduğumuz istiqamətlərdən, diqqəti daha mühüm istiqamətlərə, bizim çətinliklərlə üzləşəcəyimiz yerlərə keçirməyə çalışdıqlarını bilirik, deyə Zelenski bildirib. Rusiya Belqorod vilayətində neft terminalında yanğın meydana gəlib. Qubernator Vyacheslav Gladkov Ukrayna təyyarələrinin şəhərdə yerləşən neft terminalına hücum etdiyini bildirir. Onun sözlərinə görə təyyarələr aşağı hündürlükdə uçublar və Rusiyaya Ukrayna ərazisindən daxil olublar. Lakin Ukraynaya məxsus təyyarələrin Rusiyanın hava hücumundan müdafiə sistemlərinə necə yayılmasına dair qubernatorun cavabı yoxdur. O, neft terminalına edilən hücum nəticəsində 2 nəfərin xəsarət aldığını bildirir. Belqorod Ukrayna sərhəddindən 30 km uzaqlıqda yerləşir. Şahidlərin sözlərinə görə gecə partlayış səsləri eşidiblər. Belqoroddakı neft terminalına edilən hücumla bağlı Ukraynada bəyanat verilməyib. Rusiya ilə danışıqlar prosesi konstruktiv dialoqun əlamətlərini qazanıb. Bu barədə Ukrayna prezidenti Volodymyr Zelenskinin ofisinin rəhbəri Andrey Yermak xarici media müsahibəsində bildirib. Əgər Rusiya əvvəllər ultimatum dili ilə sözə başlayırdısa, indi bu çətində olsa dialoqa çevrilib, deyə Yermak bildirib. Onun sözlərinə görə Zelenskinin prezidentliyi dövründə Ukrayna öz ərazisinin 1 santimetrindən belə imtina etməyəcək. Əgər Zelenski 2014-cü ildə prezident olsaydı, biz Krımı itirməzdik, çünki hər şey eyni şəkildə başladı, o vaxtda indi də, deyə Yermak bildirib. Qeyd edək ki, bir müddət əvvəl Ukrayna prezidentinin aparat rəhbərinin müşaviri Oleksiy Arestoviç Rusiya ilə danışıqlar prosesi barədə açıqlama verib. O, Moskva mövqeyinin yumuşaldığını və Ukraynanın İstanbul danışıqları zamanı bütün istiqamətlərdə mövqeyini yaxşılaşdıracağını bildirib. Danışıqlar məsələsi Ukrayna və Türkiyə prezidentləri tərəfindən müzakirə edilib. Böyük Britaniya Müdafiə Naziri bildirib ki, London müttəfiqləri ilə birlikdə Ukrayna daha da öldürücü silah göndərmə barədə razılığa gəlib. Ben Wallace'ın sözlərinə görə bu silahlara hava və sahil mühafizə sistemləri, uzaq mənzilli artilleriya və tank əleyhinə vasitələr daxildir. Böyük Britaniya Müdafiə Naziri Ukraynaya əlavə silahların tədarükünə dair donorların konfransına çıxışı zaman danışıb. ABŞ strateji ehtiyatlarından rekord miqdarda nefti satışa çıxaracaq. Bu barədə ABŞ prezidenti Joe Biden Ağ Evdə keçirilən brifinqdə bildirib. O, hər gün 1 milyon barel Amerika neftinin bazara çıxarılacağını və bunun 6 ay davam edəcəyini bildirib. ABŞ prezidentinin sözlərinə görə bu qərar Rusiyanın Ukraynaya hücumu səbəbindən dünya bazarında neftin qiymətinin artması ilə bağlıdır. Ağ Ev bu qərar Avropalı müttəfiqlərlə razılaşdıraraq verəcək və digər ölkələrə də ehtiyatdakı
nefti bazara çıxaracaqlar. Maraqlıdır ki, mətbuatda ABŞ-ın strateji ehtiyatdan nefti bazara çıxaracağını planlaşdırmasına dair məlumatı yayıldıqdan sonra qara qızılın dəyəri ucuzlaşmağa başladı. Biden bildirir ki, o, neft quyularının fəaliyyətini dayandırdıqları təqdirdə şirkətlərinin cərimələnməsi təşəbbüsü ilə çıxış edir. ABŞ prezidenti müvafiq planı Konqresə göndərib. Rusiya hərbiçiləri tərəfindən işğal altındakı Zemo Artsev yaxınlığından qaçırılan Gürcüstan vətəndaşının Çınvali təcrüzxanasına olduğu iddia edilir. Dövlət Təhlükəsizlik Xidməti hadisə ilə bağlı beynəlxalq tərəfdaşları məlumatlandırıb, qaynar xətt təqdimləşdirilib. Qurumun məlumatına görə qanunsuz olaraq saxlanılan Levan Maçabeli bu mərhələdə Gürcüstan Silahlı Qüvvələrində hərbi xidmətə deyil. Maçabelinin qohumlarının onun hansı şəraitdə əsir götürülməsi barədə məlumatı yoxdur. İşğalçı rejimin məlumatına görə Maçabeli de facto sərhəddə Kere kəndi yaxınlığına keçib. Amerika Birləşmiş Ştatları Rusiya və ya onun marionetlərinin Gürcüstanın suveren ərazisini bölməyə istiqamətlənmiş istənilən cəhdini tanımır. Bu barədə ABŞ Dövlət Departamentinin mətbuat katibi Ned Price bildirib. Rusiyanın təcavüzünün davam edəcəyi təqdirdə ABŞ administrasiyasının Gürcüstan və Moldova necə kömək edəcəyi və bu ölkələrə NATO-ya üzv olmayan əsas müttəfiq statusunun verilməsi nəzərdən keçirilib. Keçirilməməsi barədə ünvanlanan suala cavab olaraq Ned Price bildirib ki, ABŞ administrasiyasının bu ölkələrin yanında olduğu qeyd olmalıdır. Dövlət katibi Blinken Moldovada idi. Biz Moldova hökumətinin xalqını və Moldovanın ərazi bütövlüyünün suverenliyini dəstəklədik. Eyni şey də Gürcüstana aiddir. Gürcü xalqın Rusiyanın təcavüzü ilə bağlı xatirələri nisbətən yenidir onlar. Rusiyanın təxribatlarını, o cümlədən Rusiya tərəfindən dəstəklənən qüvvələrin təxribatlarını çox yaxşı xatırlayırlar, deyə o qeyd edir. Salam Zərabişvili CNN-ə müsahibəsində Ukraynada davam edən müharibə və Gürcüstan mövqe ilə danışıb. Biz bütün beynəlxalq sanksiyalara qoşuluyuq və bu Gürcüstan maliyyə sektoru üçün çox şey deməkdir, deyə Gürcüstan prezidenti Salam Zərabişvili bildirib. Prezident qeyd edib ki, Gürcüstan Ukraynanı dəstəkləyən bütün qətnamələrə qoşulur. Prezidentin də qeyd etdiyi üzrə heç kim Putinin son məqsədinin nə olduğunu bilmir, lakin o hesab edir ki, tapşırığın nə olmasa nası olmayaraq bu indiyə də yerinə yetirilməyə. Prezidentin sözlərinə görə zaman Putinin xeyrinə işləmir. Gürcüstanda koronavirusa 407 yeni yoluxma halı qeyd olunub. Ölkədə 24 saatda 1303 nəfər sağalıb, 3 pasiyent koronavirusdan vəfat edib. 24 saat ərzində ölkədə 22788 ədəd test aparılıb. İslam aləminin ən müqəddəs ayı Ramazan başlayır. Gürcüstanda yaşayan müsəlmanlar da bu ayın gəlişinə hazırlaşırlar. Gürcüstan Müsəlmanları İdarəsinin birinci kanala bildirdilər ki, Ramazan ayı ilə əlaqəli bütün tədbirlər ölkəmizdə pandemiya tənzimləmələrinə əsasən keçiriləcək. Mənəvi, bərəkətli, mübarək Ramazan ayının gəlişi münasibətilə ölkə və dünya müsəlmanlarını təbrik edirəm və bu ayda edilən ibadətlərin, tutulan oruçların və duaların qəbul olmasını Allahımızdan diləyirəm. Bildiyiniz kimi, Ramazan ayı çox bərəkətli aydır. Allahın bağışlanma ayıdır. Bu ayda Allahın cənnət qapları bəndələrin üzərinə açılar, bu ay şeytan zincirlənər. Bu ay insanlar üçün ruzi, bərəkət nəsib olar. Ramazan ayında tutulan oruc ibadəti var. Oruc ibadətinin bizim üçün həm dünyəvi, həm uxrəvi, yəni axirət üçün fəzilətləri var. Dünyamız üçün bundan ibarətdir ki, insanlara sağlamlıq gətirər, insanlara səbir və bir çox gözəl xasiyyətlər verər. Bu sizə 15.00 üçün çatdıracağım son xəbəri də sizinlə 18.00-ə kimi sağlaşıram. Sağ olun, salamat qalın.